Kartal'ı, Arşu Deli'ni Kartal'ı, Alif Mavidov, güzel insan, güzel insanlar eylesin bugünkü mecliste. Şakir kardeşin isteği de, yine hürmetli şahsiyetimiz olan Mamit Mehmet Mehmet'e söz verir. Resullerindesin. Ben karşı şeylerim ki, burada iştirak edeyen, bu güzel tedbirde iştirak edeyenlerden hamsından karşı şeylerim ki, sözü sakin durun. Geçtin. Ayşe geçtin. Hanımlar, kaç edilen buraya dikkatle kulak atın. Sakit olun. Evvela bu tedbir münasebetiyle, bu çocuğa bir tedbirdi. Mektep bitirmeyenizin 40 yılıydı. 40 yıl bundan evvel siz, her kızlarımız, yani indiki hanımlar, balaca kızlarıydı. İndiki görkemleri, o vakit yok idi. O vakit tamamıyla başka bir güzel görkem var idi. O cümleden bu ağa kişiler de burada eyleşip onlar da cöven oğlanlarıydılar. Şimdi birbirimizi başkasından sormakla, soruşmak vasıtasıyla tanıyorum. Çünkü hayat 40 yılda sizde fiziki cihetten çok büyük değişiklik yaratırdın. Üzler kırışlanıp, saç ağarıp, ondan sonra neler diyeyim? Her tür birer yenilik sizde yaranır. Ona göre de bu güzel tedbiri teşkil edeyim. Birbirinizi yada saldığınıza göre sizin her birinize mühkem can sağlıklar veriyor. Çok sağ ol. İnsan ne kadar ömrü üstünde sağlam olsa o Allah'ın vergisi demektir. Adam adama der ki Allah sana 100 yıl ömür versin. Ben buna itiraz edeyim. Bu mehanede ki, 100 yıl ömrü verip bunun elini yorgan döşekte yatsızdıracaksa bu 100 yıl ne kime lazımdır? Yan açılacak. Soğuktu, çok ağır. Evin hanımı başıma karalayacak. Ey becerliler peydah olacaktı. Bu elini senin ömrümü cehennemdeki azaptan pis vaziyete salacak. Ona göre de ben sizin her birinize sağlam hayat arzıyorum. Her birinize. Ve karşı edelim ki ben sizi bir 4-5 dakikadan artık olmamak şartıyla laf uzak keşmiş yaparırım. Bizim Arşuk'taki evimiz hangimize malum olan idarenin, köhne kalkot idaresinin yakınlığındaydı. Kansalar. Kendimizden bir nefer ağlı tersirli adam yok idi. Bir iki nefer okumuş var idi. İsmail müellimiydi. Memşok Mükail'in kardeşi İbrahim vardı, o idi. Bir de İrecek müellim idi. Onlar da hala İrecek okuyurdu, o birileri müellim idi. Bizim komşulukta Zahid müellimin babası Cabbar için evinde Rıza Mamidov vardı. Mektebin direktörü yaşıyordu, masistan idi. Kılavın oyunun kadın müellim gibi müharki evinde bir müellim yaşıyordu, Abbas Bekirov, bu birisi. O da bana mealim gözlerden idi, bana ile gelir ki o da İrevan tarafından idi. Hasan Gümşirov var idi, Memşov, Memşi evinde yaşıyordu. Böyle, arvadının adı, ben orada sahip yerledim. Mustafa Gül'de yaşayan Şirinov var idi, arvadının adı Esmet idi. Kulesa, Kıvanın Mövün İsmail'in evinde yaşıyordu, bir müellim yaşıyordu. Bunun da arvadı Abbas Bekirov arvadı kendim idi. Yani bunları ben böyle adımla, sanımla değilim ki, yadınızda olanlar varsa, kimin uşaklık ürleri ya da düşerse, atası, anası danışırsa onlar durur. Bakırdım bunların hamısı bu tahtaydığım müellimler. Kastüm giyinirler, ayaklarında duflu var, başlarında cekka, doğanlarında kastok giydirler. Kent cemaatimiz ise ayağında çarık, yamalıklı şal var,
Dirsə yamaq burdan belə ayrı parçadan tikilmiş. Nə bilim parçalardan tikilmiş. Biz köynəyi, arxalıq belə şeylə geyinir. Başdan quzu dərisindən tikilmiş müxtəlif formalı papaqlar. Mən o vaxtı o müəllimləri görür. O kəndçimizin o vəziyyətini görəndə öz-özümə hələ məktəbə getmirəm. 5-4-6 yaşım olan vaxtlarından danışırım. Dedim ki, mən oxuyum, müəllim olacam. Özüm özümə bir yol seçdim ki, mən oxuyum, müəllim olacam. Mən də onlar kimi qəstüyüm geyinəcəm, qəstok bağlayacam, belə deyim. Mən arzuma çatdım. Allah sizin hər arzularınıza çatdırsın. Bu bir. Sağ ol. Özüm də müəllim olmaqla yanaşıq, hamıya dedim, yaxşılıq edəcəm. Çalışacağım ki, hamıya yaxşılıq edeyim. Heç kimə pislik eləməyəcəm. Və bu münasibətlə də öz işimə qoşaldım. Texnikum qutardım, getdim. Gəldim tələdənlə kəndimizdə müəllim işlədim. Mənlə birinci sinifdə oxuyan uşaqlara, 6-cı sinifdə, 7-ci sinifdə mən müəllim oldum. Və onların hərəsinə bir neçə şillə də vuruldum. Eləsi var idi, məndən bir qarışındırıq. Məndən bir qarışındırıq. Mən onun müəllimiydim. O zaman belə bir şey var idi. Elə şagird var idi, 2 il birinci sinifdə oxuya bilmirdi, 3 il ikinci sinifdə qalırdı. Ondan sonra 1 il, 2 il, 3-də, 4-də, 5-də qala-qala. İndi siz təsəvvür edin, mən 7 illiyi qutarıb getmişim, texnikonu qutarıb qayıdıb gəlib onlara müəllim olmuşam. İndi sayacaq, bu indi burdakıların çoxları onlardan. Qədim müəllimin atası Məmməd kişiyəm. İbrahim Oğlu, Məmməd, mənim şagirdim onu. Xalı kişinin oğlu Tapdıq var idi. Tapdıq mənim şagirdim onu. Eldar müəllimin atası Xatalı müəllim, mənim şagirdim onu. O dövrünün uşaqlarını dayan. Qonşumuz Zilfiqar var idi. Onun da bir epizodunu söyləyəcəm. O, məndən də bir qarışındırdı ona. Öldə 23 saray idi o. Gör, neçə il qalmışdı ki, mən 6-cı sinifdə ona dərsdirmişəm. Mən şirrə durmuşam. Mən şirrə durmuşam. Təhsil qılmədiyinə. Bunu niyə deyirəm? Yenə deyirəm, Allah hamını arzusuna çatsın. Mən bütün arzularıma çatmışam. Ona görə də mən öz həyatımdan o qədər razıyam. Fəxr edirəm ki, mən Allah yanımda heç bir günah eləmişəm. Nə arzum olub, nə diləyim olub, hamısına belə səmimiyyətlə çata bilmişəm. Sağ ol, mənim. Bununla yanaşılır, hə? Yaşşar. Kəndimizin rəhbərlərinin bir səhviyyə haqqında sizin nəzərində çatdırdı. Deməli, o pəmbə kökəndə 7 kənd Qukayq rayonunda idi. 2 kənd də Sibdaq rayonunda. Bu qədər kənddə orta məktəb yox idi. Mən hələ mən danışıram, deməli 35-36-cı illərdən, 1900-cü. Rayondan gəlirlər, iki kəndi nəzərdə tuturlar ki, birində orta məktəb açıdan, ya Saralda, ya Açıqda. Açıqda açırlar bu mənada ki, gözəllərə də buraya gələ bilər, Hallavar kökəkli də buraya gələ bilər, Saral da yaxındır, Qursal da yaxın. Həm də dəmir yoluna yaxındır. Dəmir yol stansiyasına yaxın. Burada birinci nömrəli burada açmalıymış. 37-ci ildən də hamımızın bütün müəllim sən də biləsəm. 37-ci ildən də məktəbin ştampı, peçəti təsdiq olub orta məktəb. Amma getdilik gedir. Amma orta məktəb açmırlar. Getdilik gedir. Bu adamlar Sarala da gedirlər. Sarala gedəndə orada nə hörmət edirlər, necə hörmət edirlər, bu mənalım döyülür. Axırıcı Saralda açırdım. Saralda açırımdan sonra Saralın cəmatı oxuyur, tutaranı gedir ali məktəbə, gelir, oxuyurlar, ortaq səs məktəblərində gəlirlər. Bizimkilər də yediyi tutarandan sonra mal otarmağa, nə bilim mən, nökəkçilik eləməyə başlayırlar. Belə bir bən. Mən düşündüm ki, mən bu gərək bu işin öhdəsinə varam.
ben oğlumu Pehlemi'yle kurtardım, geldim. Birinci defa bizim Elman Şirin'in kendinde Çeneman'da mevlam oldum. Alim dilin kendinde. Belki çıkmış olarsan Latmer var idi çolak. Nezer Ali Meldim, Hak Nezer Meldim, onun kardeşi Nezer Ali Kerim, emsi oğlu. Orada birinci müellim oldum. İlin sonunda ben tez buradan çıktım geldim. Ahı öz kendimizde de mektep var, özde okumuş böyle bir sabahlı adamlarda yok. Kırah yerden hansı gelmedi. Öz kendimize geldim. Öz kendimizde de okuduk. 44. yılda asker gittim. 45. yılda Mayan'da muharebe tutardı. Noyabir ayının 30'unda 44. yılın asker gittim. 1945. yılın Noyabir'in 30'unda değinip girip askeriyede kaldım. Şimdi niyesi? Niye o için muharebe tutardım? Mehtep'te mellim değilen şey yok idi. Stalin emir verdi, mellimleri vaktinden tez bıraktılar. Ben bu karara düşerek tez geldim. Geldim, giremedim, göz kendimizden mellimliğe başladım. 46. yılda Ali Tehsil almak için İrevan şehrinde pedagoji üniversitede girdi. 2 yıl orada okudu. Bu taşnakla o vaktan da çok kaba. O hakkında kısa da olsa diyebilirim. Yusuf Meclim'in büyüğü de güzel bir kitabı var. Eğer imkanımız varsa tapın, okuyun tarihe ait. O da çok yakışı taşnakların faaliyeti şıklandırılır. Demek burada başladım. 48 yılda bizi köçürdüler Azerbaycan'a geldim. 2 ili de burada kurtardım. Kendi ilk Ağlı Tehsil diplomunu ben aparmışım. Şahadım bu yanımda. Şahadım bu diye. Birinci Ağlı Tehsil mi? Şimdi orasını da diyeyim. Eğer o ilin yayında İrecem Mellimgül, Bekhtiyar, İsmail bir de İrecem tutarmalıydı. Onlar tutarsaydı birinci, ikinci, üçüncü onlar olabildi. Dördüncüye ben düşürdüm. El oldu ki onlar kesilirler. Onlar kesilenden sonra ben birinci yere çıktım. Ben birinci yere, ben esas okuydum, onlar kıyamın. Ben birinci diplomu geçtim. Ha, kıyabı oldular. Allah'a o kadar böyle minnettarlığımı bildiririm ki ayağım yüngül oldu, şerl oldu. Sayalı oldu. Gelene sayalı oldu. Bir buraya şapalar. Sayalı oldu kısa vakit içerisinde. Mektep esin, mektep yuvasına geçti. Benim gelen kim anlamana gittim o sarkıdım. Ne? Ali Tehsil'in gelende anlamana gittiniz diyesin. Şimdi kulağa aslında alan ben olmuşum. Kendine geldim dememişim. İlk Ali Tehsil diplomunu alan ben olmuşum. Anlamana gittim. Yok. Bu da kadar. Bir üstünde de bu dönemde gelemenin öz kendimde yok başka bir şey. Hele bir. Ağabey tersin değil. Gece de. Aslında gelmemenin de sebebi var. Aynen abi. O uzun çeker, lazım değil mi? Orcu örgeli fırıldağa sarıp beni kendi kuraktırmadılar. İlk gelişimi. Öz doğru. Ona göre de, ona göre de. Hele de, hele de. Kendimiz yetkililik getirdi. Hallamakta ise orta mektep var. Mecbur edildiler ki sen Ağlı Tehsil'lisin, orta mektepte Ağlı Tehsil'lerin dil edebiyat müellimi yoktur. Sen gitmelisin Hallavar'a. Ben gittim Ayfakır. Hallavar'dan Hamoy Cahandar'ın, Hamoy Hüseyin'in, bir de Lotus Kerem'in 4 yıl orada kaldım. O evlerde yaşamışım, bu adını çektiğim adamların evlerinde yaşamışım. Orada da gene benim büyük faaliyetim oldu. Hallavar cemaatinin inkişafında o dövrün uşaklarının elma marak yaratılmasında gene benim faaliyetim orada da çok olubdu. Daha orasını danışmıyor. Ahırı ki ben oradan da değiştiler Gözel Derya direktör, direktörlükten de kayıttım geldim Arçı'dan. 1955-56 dersinde ben geldim öz kendimize. Ders müdürü. Orta mektep tez açıldı. Söhbetim ondan ibaret ki
60-cı ildə isə İrəcə müəllim getdi qarxoz sədərin. Mən dərsdə müdürlüyüm keçdim onun yerinə. Bundan sonra məktəbdə intizamın tamamilə... Mən düşündüm ki, bu kəndi inkişaf etdirmək üçün yeganə yol bu kənddə elmi, elmi qüvvələrin, savadlı insanları yetirmək lazımdır. Hətta biz bir faktı da deyib ki, Mikail, Oruç Rəhmətə gedəndə qardaşı Mikaili gətdilər yerinə. Mikail də özünü doğrunda bilmədi, o işləyib uzun müddət yaşaya bilmədi. Onu çıxardanda məni qalxoz sədri verməli, verdi cəmaat. Hamı Məhmet müəllim olsun. Mən üç dəfə yerimdən qalxdım, darvadan cəmaata müraciət elədim. Ay cəmaat, mən xahiş edirəm ki, mən bir ədəbiyyat müəllimiyəm. Mən qalxoz sədri olub, nə qədər bu kəndi inkişaf elədirsən bu dövlətin xeyrinə. Amma siz mənə icazə verin, mən məktəbdə fəaliyyət göstərim ki, sizin hər birinizə xeyir verim. Sizin hər birinizə xeyir verim. Bu, buna görə də cəmaat məni qəbul elədi. Üç dəfə çıxışdan sonra cəmaat məni qəbul elədi, mən kəndimizdə qaldım. Və məktəb direktoru olandan sonra daşıma məqsəd qoydum ki, gələk məktəb məktəb olsun. Ona görə də dəmir intizam lazım idi. Bunu mən yerə də bildim, qısa vaxt içərsin. Və xoşbəxtliyim biri də budur ki, bax, o xoşbəxtliyi elədikdən sonra mən öz niyyətlərimə çatmağa başladım hər dəfə. Qısa vaxt içində bütün məktəbin məzunları pat-pat ali məktəblərə qəbul oldular. Öz yerli qadrlarımızdan ən seçmələri hamısı ali təhsil alıb qayıtdılar, gəldilər. Ant verirəm burada olan müəllim babaların hamısına. Zahid müəllimlə tutmuş, bax bu gəlgənizdə oturam mən. Deyinən, ay müəllimlər, qoy kişi kimi desinlər. Birindən bir manat rüşvət almışam mı? Hamısı gəlir. Sağ ol, ya. Yaşa, yaşa. Öz yerini tutur, öz hissəsini qazanır. Ana gözəl dərədə baxırdı. Məktəb direktoru olan ki, boş yerə də məlum alır. O müəllimlər də qulanır. Saralda da bunları işitirdi. Mən isə dedim, yox. Mən bu xalqa xeyir yerməyə gəlmişəm. Pişlik eləməyə gəlməmişəm. Mən gələk eləyəm ki, doğrudan da öz fəaliyyətimi yarada bilərim. Amma mən gələmişəm ki, mən başlarım. Bircə dəqiqə. Bircə dəqiqə. Mən öz cümümlə, dəfələrlə yüzlükləri xərcləyib qərəbana getmişəm. Doğrudur, doğrudur. Bütünlə bal aparmışam. Hamı yerlər bilir ki, mənim qapımda 20-dən 25 yaşdan çox ara ailəsi var idi. Malım var idi, boynum var idi, həyat yanı bahçam var idi, kələm əhməyə yerim var idi və s. Onun hamısını mən bizim xalqımın xeyri işini uğrunda sərf eləyimə heç belə əsirgəmirdim. Demirdim ki, niyə mən plan kəsək yaxşılıq eləmək üçün bu qazancımı çöllərə səpur. Amma mən aparırdım ki, kənd olsun. Bütün qullarla yanaş olaraq çox sağ ol. Məktəb idi. 27-ci ildə tikilmişdi binası. Bu bina əvvəlcə iç otaqlı olub. Sonra böyük otağın ortasından tərifi ilə kəsib üç eləmişdilər. O baldan tərif, köynəm. Qədim müəllim tərif. Sonra remont hesabına iki göz əhdəmişdilər. Onun daşı aididir, bunun alamal üçün. Sonra qəbristanlığa tərəf bir üzüm qol çəymişdilər. Onun da daşı bir ayrıdır. Əşim, mən baxırdım ki, bu dözülməz vəziyyət. Balaca-balaca otaqlar geləncə, yadınıza gələr oxuduğumuz siriflərə tanıyırsın. Köhnə məktəbi. Köhnə məktəbi. Mümkün böyüdür. Bir gün... Xayiş edirəm, diqqətlə, ən maraqlı yeri buradır. Mahir şöbəsindən zəng vurdular ki, avqust ayının 28-də müəllimlər konfransıdır, bütün müəllimlərin hamısı gəlməlidir, Mahir Nəzirinin özü gələcək konfransıdır.
Mən də müəllimləri yığdım, apardım. Amma çürçək gəlibdir. Burada fəaliyyət göstərmək lazım. Axırı ki, Məruf Ötəsi dedi ki, konferansdan sonra direktorların ayrılıqda yığıncağı olacaqlar. Mən özümü saxladım. Özümü saxladım. Ay Şakir, bir dəqiqə. Mən özümü saxladım. Direktorları yığıncağında birinci katib oturub, nazir oturub, bir də məktəb direktorları. Buraya gələndə mən əlimi qaldırdım, çıxış elədim. Qısa da olaraq erməniyə danışıram. Dedim ki, bizim kənd, deməli, rayonumuzda cəmi 24 kənd var. Bunun 7-si Azərbaycanlı kəndidir. Amma bu 7 kəndin heç birində yeni tipli məktəb yoxdur. Qonşuluqda Bozardar məktəbi var. Bu Bozardar kəndi, Cəmi Cümlətəni bizim kəndin bircə rəyləti yekətlədir. Orada iki mərtəbəli qəşək bir geri tipli bina var. Qarşımızda Üzbəyir Makaraşın kəndi var. Bu kənd bizim kəndlə tən gəlir, bərabərdir. Amma orada orta məktəb var, bizim kənddə yoxdur. Təhcə bizim kənddə yoxdur, Hallabarda da yoxdur. Gözəl dələdə də yoxdur. O biri kəndlərin dadını kəymirəm, qalacaq bu ki sənədir. Bu nə dər olardır? Dəfələrlə hörmətli katibə müraciət edirəm, sağ olsun, özüm ona yağlayıram. Deyirəm ki, sağ olsun, hər dəfə məni çox səmimi qəbul edir. Məni qəbul edir, təhlimi eşidir, sözü məni dinlədikdən sonra məni həmişə deyir ki, hə, yaxşı. Bu il kiştirəcəm, sabah kiştirəcəm. Belə diyor, mən çox razı qalırdım bu adamı mənə göstərdiyi münasibətdən. Amma nə fayda ki, heç bir tikinti işləri getmir. Xahiş edirəm, hörmətli nazir, Açıq cəmaatı adından bir bizim kəndə gələsən, bizim məktəb binasının xarici görkəmi ilə qalxozun termasına baxasın. Görəsən, hansı məktəb oxşuyur? Ferma mı məktəb binası olmalıdır, yoxsa məktəbin öz binası mı? O iki cümlə gedir. İndi yalıyır. Bağcam çorsin, cənabıra bura, dəsnihin qısan rübbi cəl cuhum ben. Yəni, 15-20 dəqiqəyə sizin kətdəyəm. Sabah saat 4-10 dəqiqəyə. Dediyi vaxta da gəldi. Dediyi vaxta da gəldi. Mən ona görə, ona tamam, Məhsin müəllimi, dərs müdürü kimi, Qurbanov müəllimi çağırdım, valideynlər şurasının tədiri kimi. Bir də özüm məktəbdə oldu, çünki bizdə ki, hələ məktəb başlamamışdır. Nazir gəldi. Nazir gəldi, görüşdük. Təqdim edəm mən ki, bu dərsə müdürüdür, bu da valideynlər şurasının sədirdir ki, mən də mənəm. Ona təndi rəhmətli Məhsin qaldı, öyrətmişəm. Dedi ki, hörmətli nazir, xayk edirəm ki, bizim sinif otaqlarına baxaq. Deməli, o qəbistanlıq tərəfin, baş tərəfi müəllimlər otaqıydı, onun da qulağında mənim kabinetim idi. Oradan çıxdıq, birinci ölə, nərdivənə çıxanda qeyd götürdü. Bir beləncə bir otaq. İki sıra düzülüb, aradan keçməyəm. Buna baxdım. Onun o biri tərəfində də onu kimi. Bu xırda məktəb, xırda otaqları görəndə Məhsin müəllim apardı ki, o birilərini də görürsən, dedi, Helika. Varsa. Üzünü çevirdi katibə, ikinci katib gəlir. Dedi ki, Vaqvanit sabahdan. İnternet şekli Şinaralıklı'nın ıskısındadır. Yani internet binasının ikincisine başlayırsınız. Remonta harfin, remont hesabına. O dedi, şarlar. Kaldı ki, mehlet binasının ikincisi için simeta hazırlamak lazımdır. Bu, derslerin sonundan başlayacak, gelecek derslerinde bitilecek. Mən erməni dolsa, o bizim mənim bu təhlimi qəbul edir, sabahdan internet binası tikildi, onu da biz güya ki
kənardan gələn alim kimi, kənar kəndlərdən gələnlərin yaşaması üçün idi o internat. Amma biz onu sinif otaq elədik. Köman meydan desem, bəri yanındakı yolun qədərindəki bir mərtəbəli. Ondan sonra da üç mərtəbəli və yeni bir mərtəblə çıxar. Sibat oradan ama, hər kisi, hər kisi olur. İki şey, hələ, iki şeydir. O, ayrı sağlık, o da var. Kulağasın uşaq. Hemen o günü evvelcə müəllimlər konferansı keçirildi. Sonra bunlar kaldı, direktorlar ki, nazirlə görüşüb, söhbət eləyəcək. Orada müəllimlər konferansında da çıxış elədi Məhəmməd müəllim. Dedi, hər sinifə 35-40 nəfər qəbul edirik. Dar sinifdir. Artıq 7-ci, 6-cı, 8-ci sinifə çatırlar. Uşaqlar bir-birinə sığışmır. 6-7 uşaq dedi bir partada yerləşmir. Yaxsı əhv və dərs eşidir dedi. Belə haqqəsəm orma. Baxdım orada erməni müəllimlərin deyir ki, sən türkün şeytanlığına bax. Güya bu yalan danışır. Bu hadisədə müəllim. Məktəb binasının ikincisinə nail oldu. Ondan sonra məktəbimiz oldu əsli məktəb. Açığa deyim, Azərbaycanın, özünün Kirovabar şəhərindən Selimxan kişinin yerinəsi qızını gətirmiş bizim məktəbə. Marmaylı rayonunun Qaçadan, sonra da Qasımlı Ulaşlı kəndindən, sonra Sərhəddəki Sadarlı kəndindən Məsim müəllimin qohumunuz adını girdilər, gətdilər bizim məktəbə. Şeydamanın özündən, Sibdək rayonundan, Sarağın özündən Əli öz oğlunu gətdi bizim məktəbə. Çünki Gözəldərədən, Karınodan, Stefanovandan, dənə başını dağıtdım. Bax, buralardan hamısı açıq məktəbə oldu, universitet. Akademiya. Bu universitetdə çox gözəl vaxt verəncə yeni ötməkdən bizim qalbiyyətimizdən Qaçadan bu gün Zahid müəllimdən başlamış belə adamlar yetişdi ki burada sayılıb seçilən öz ixtisasının ilk yerə necə lazımdır dərindən bilən bir çox müəllimlər ordusu var idi. Bütün bunlar Akçut Mektebini kaldırdı ayağa. Bu benim hünerim değil. Bu kardeşliğimle birlikte benim hünerim. Benim hünerim burada teşkilatçılığım değil. Kaldı şimdi ben bir söz vereyim. Hanımlar dersin dikkatleriniz bende değil. Siz beni maraklandırdınız. Benim söhbetim size. Elə hal olub ki, Fırbaşadan oxuyan uşaqların elə tək də olar ki, bu kirlərdən keçməmiş olan. Bu kirlərdən. Bunu vururdum ki, oxuyun. Mən o vaxt sizin bax, bugünkü vəziyyətinizi görürdüm. Mən bilirdim ki, bax, yaxşı oxusalar, bunlardan alimlər yetişəcək. Təxir edirəm, Arçut kəndindən 12 bu saat alim var, elmləri doktorun, elmləri məmzətləri. Bu yerdə burada nümayəmdə istəyirdim, hörmətli qazi yetmişsin. Süper, 17 döndü. 17. Gözümüzün qabağında. Bunun dördü təkcə Laiştar tayfasından. Öz oğlum bir, əlim əlimin qızı iki. Qardaşım Hümmətin oğlu 3, Ziyəddinin oğlu da 4. Bu 4-ü təmiz bizim ailədən idi. O birilərinin, qadın Qadiyyə Qüsumun oğlu Abzəl, bacımın nəvəsidir. Mübarizin oğlu Hafiz, bacımın nəvəsidir. Yəni, bunu deməkdə məqsədim odur ki, bunların şüsusun getirməsində də mənim fəaliyyətim var. Niyə? Gəlirəm xanımlar tərəfə. O zaman eşidin. Eşidin. Bu sizə lazım olan şeydir, onu çap deyirəm. Mən
Ben giderim. Size değil ki gidersiniz. Bende de hocam Ziya İrmanson. Dikkatle kulağa sen. Orada var. Ben eler husus bu hanımların okumasına daha çok çalıştım. O zaman Çutlu'nun hiç biri istemirdi ki kız gözünden çağara çıksın. Yani konuşu kende de gitmesin. Tehce aylarla ben Alkan Kirvan'ın evine gelip geldim, gittim geldim, tebliğe tapardım ki Zekiye kurtarır 11. sınıfta, 10. sınıfta. Bunu göndererek. Ahire buna nail oldum. Zekiye'nin gelmesiyle onlar da Azerbaycan kendini olanı Arçuk'tan kızlar Ali Mektep'e geldiler. Kurbanova Fatma onun bacısı. Aliyevya Gülşen Mehmet Mellim'in kızı. Aliyevya Yasemen. Ondan sonra Hasanova Tamara onun bacısı. Sarı'nın kızları. İsmail Mellim'in kızları. Mehmet Mellim'in kızı. Müsel Mellim'in kızları. Bütün bunların hepsi okumaya. Ben tehcen. Çek cemaatine yok, müellimlere de tersir edin. Dedim siz gönderin yanında, kim gönderecek? Sen gönder ki o da sana baksın gönder. Bak böyle, ben bu naliyetlere böyle çatmışam. Sizin halkınıza, sizin ata analarınıza bu hayırı vermişim. Ne eylemişim bu Allah bilir. Allah da ona göre bana yaxşı bakar. Bu Allah, Allah sizin halkınıza baksın. Size çattıklarım feyir için ne varsa onun yerine getirdim. Gece de. Bak, Arçuk kendinden general leytinan. Onlarca polkovnikler. Polkovnik leytinanlar. Mayorlar yetişir. Sonra Hasanoğlu Aslan İbrahimov, prokuraturada işliyor. Mersin Mellim'in oğlunun evlatını bilirsiniz, o bir oğlanları da ondan. Hüsnü Mellim'in oğlu hazırda üniversitenin dekanıdır. Ağlı təhsildedir, profesördür, əməkdardır. Özü ağlı təhsildedir, profesör, müəlliyyətlər doktordur, əməkdar müəllimdir. Neçə belətin deyim, sağımda, solumda, bax, bu oturanların hamısı, hamısı. Bəsiz. Bəli, mənim getirmələrim. Hamısı mənim getirmələrimdir. Mənim ilhamlarım kimi, mənim gülşanlarım kimi. Mən sizə öz evlatlarım qədər sevmişəm. Sağ olun. Bax, bu neymət haqqı, bu neymət haqqı. Bax bu, Quran'dır. Bu Quran haqqı mən. Bizim məktəbin məzunları ali məktəbə qəbul olub sayını bilirdim ki 10, 12, 13, 9 bu qədər uşaq qəbul olub toysuz, düdüksüz evində oynayırdım. İnanırsın, bax bu köreyə. Öz evində oynayırdım. Sevinirdim ki nə yaxşı bu cəmaatın belə. İndi qaldı başqa bir tərəf. Bak orada oturan mal kişi, evdəsin. Bəli, incə-bircə dəqiqə. Böyründə oturan sədin. Bu adamların mexanizasiya müəllimləridir, məktəbimizin. Kənddə sərbət texnikumuna məcburi göndərmiş. Bunlarla yanaşı olaraq, dədi, qədimi, şərif kişinin oğlu. Ondan sonra Yusuf Hüseyin, hətəm kişinin oğlu. Bunların hamısını ben mecburi göndermişim gelip telefonun ses olmasa çok da mekanizasyon. Çok da mekanizasyon bilirsen ama gerek senin sesin olsun, senetin olsun. Bu adamların geçmiyor, bunları gelir. Bununla yani geçinmeştiririm. Ben bilgiler tutuyorum. Bugün deyirdim istirahat müəllimi. Nümunə üçün deyirəm, belə deyirəm, birdən deyirdim, belə yəqin dahil müəllimə doğrudan belə olsun. Deyirdim ki, sabah sənin Kur'an sinifində dərsini eşidirəm. Zahid müəllim dedi ki, gün sabaha kimi yaxşı çalışıb gedir. Gedirdim dərsə, bax belə dərs eşidirəm. Elə gedir, yaxşı. Dalçıdır. Növbəti dərsinə qəflətən gedirdim. Qəflətən gedirdim. Baxırdım ki, həmən vəziyyət
yok, alınmadı. Zahid Mehdi, niye belədi misal deyilir? Başlayınca bu belə oldu, deyilir misallar. Sahra, bu belə oldu, ödür bu mümkün. Dərsə mümkədən fazla başlamasını geçir. Mən istəsəm bir bahanə ilə bunu sıxışdıra da bilər. Hep belə bir bahanə sahib çıxarda da bilər. Amma yox, oğluma dedim, sən öz ötlərədə işləyirsən. Öz oğlumla mən bu adamı, yəni buna körlük vermədim. Öz oğlumla bu gözlüm, uşaqların qatını odur. Mən oğlanda da durdum. Mən oğlanda. Bütün bu yarışını deyirəm ona görə ki, siz biləsiniz, çalışın. Əlimizdən gələn yaxşılığı elimizə, obamıza kömək. Və bütün məlum bəyək çalışdı, kəndimizin salamat köşməyində mənim xidmətimi. Kəndin abadlatmasında mənim xidmətimi. Bir maddəni də gələsizim nədəmində çəkməsdir. Artıqda müxtəlif ixtisaslı hər bir qadro var. Ama ermənilər daşınaq fikirlərindən əl çəkmədi. Qalxın safhada dönəmdə bir dəzə gelib santrıqlarını gəlir, birini gətdilər, soxuda deyib durur. Daha gətdilər, buna da səssən bir eləmək. Ama mən gecəyken Hayda Məhməd və bir neçələri getdi firmada işləyən sağcı qadınları öyrətdi. Sabah işə çıxmayım. İşə çıxmayım. İnə səhələ getmir ama. Bunu bizim öz yedi adını çəkmirəm. Allah ilə hizmet edəsin. Əli başaqlar. Bizim müəllimlərdən biri gelib santim üçə çatdırmışdı. Saxladın direktoruna. O da məndən çəkirdi ki, niyə mənim gəlişimə sən ehtirad edin? Bundan sonra Əli müəllim zararlı. Buna da gelin. Azərbaycanlı. Bu gözəndən sonra bir alim gətdilər. Buna da çıxış edən mədəm. Çünki o alimdir, bizdə də hələ alim kəttə səhvət çıxıyor. Axırı ki, Atopiyan deyirdi, çıxmaq olanda bir dənə sərtistiyan familiyanı bir erməni gənə gətirmək istəyir. Burada mən böyük fəaliyyətə keçdim. Park verildim yanında, açıq çıxış edədim ki, yerdə qatırlar onu, onlar niyə bunları başqalarını gətirirdiniz? Onlar da deyir, biz nəyə lazımız da, biz oxumağımız bizim nəyimizə lazım. Buna görə də gəlir, çatdıq oyun. Məhəmməd, Məhəmmədin qəsbələr qatırdı, çox qatırdı. O da xoşbaqlıqdan işini qatırdı. Bütün bunların hamısını mən deyirəm ki, siz bilin, mən bugün varam. Yaşlı adamım, Allah sizi sağlasın, Allah sizin hanınızda elə mən yaşa çatdırsın, mənim də çox yaşayım. Ama sağlam həyatın üstündə yaşayım. Yaşı çoxluğu lazım deyil, sağlam həyat lazım. Mən sizin hər birinə can sağlamadım. Stolumuzun başında tutmalıyız. Hürmetimiz sakalın çillesiyle bugünkü çöreği bu çillen ben yemişim, ben yemişim da çillenim. Bir vakti Tamara, İlhan Bey'le Muhammed Bey'le üç nefer kime kabul edin de yakışık dinlemişler. İçeri girdi. Dedi ki, SP elektronuna göre biz de onun üstüne geçelim. Yazmalısın. Birinci durdu Mehmet'in üstüne. Hansı ki burada yoktu. Mehmet de adını yazanlar. Öyle bahçesin sana. Tamara malumada bizde rahmetli. Üstüne malumdu. Hislendi. Bu momentte başka İlhan Bey'in yazdı. Sıvı oğlu. Kapın dalı parkanı koydu. Kemeri çıkarttı. Mehmet'i böyle. Mehmet kapıdan çıktı, gitti şikayet edemeye, kamerat malıma gitti, Mehmet malıma geldi.
o kadar balası istedik mi? Mehmet Mellim kemali çıkarttı. İlham Mellim koydu kamara. Dedi kemal vurup zeynama vurdu ki. Sen bunları yaptın. Öz de otağımız Mehmet Mellim otağına bitişiydi. O yekep partaları koydu. Mehmet Mellim seçmeyi yedemedi ki. Sen benim geldi. İlham Mellim kirlenedi dedi ki başkasının emini olsun ki. Olsun oğlum, o da olur, bu da olur. Sen haksız bir hareket edemeyeceksin. Mehmet Mellim, ne geldin? Senin kirlenin darının dairesini bu iki günde biz görmüşse de sen de aksakal kimi, hürmetli, hemşire hürmetli olasınız. Borcuz var, borcumuzdan da ömür boyu. Sen elini kirlesin, borcuna mı çıkabilmeyin? Sen sağlığın olsun, yine derim. Sen ifanda deyip ki, Fırnatçı Nermendi, Mehmet Mellim'in mahnısını ben veririm, çalacağım, hamur olacağız.
dün bu meclise çıkartıyor diye. Evvelce namaza verirdim, gelmek istemirdim. Sonra neyse 40 liyini düşündük geldim. Birinci müəllimlərimizə çox sağ ol deyirəm. Burada əsas mənə dərs deyənlərdən Yusuf müəllimdir, Məhəmməd müəllimdir, Mahmet müəllimdir, kimya dərsi, İlyas müəllim, Ora, Ali müəllim, Rəşid müəllim bizə rus deyirəm. Neyse, Allah rəhmət eləsin Qiyas müəllimə. Qiyas müəllimin hesabına mənə üstü tutarmışım. Sonra Məcid müəllim, fizika müəllimimiz. Çox güclü müəllimlər olubdu. Bəlkə də, indi biraz qısa danışacağam. Məhəmməd müəllim düzdür, kin oxumuşam, mənə bir dənə də şillə vurmuyubdu. Ancaq o yanımda uşaqları vururdu ha. Məni vursa ondan yaxşı idi. Kabinetinizde azaldan yatan şimdi vurdunuzsa burnunu o çirkin çirkin pencereye düştü. Bir böyle bir de böyle. Çok sağ olun Meryem. Karşıt Meryem'lerin hesabına Meryem de bu seviyeye gelmişler. İnşallah. Neyse. Sözümü yakınlaştıran bir, bir tane badelerinizi sürün, süzün. Karşı ediyorum süzün. Elinizde artık tutun. Deyim, süzün badeleri içeyim. Bak burayı inşallahın sağlığına. Kimisi var kollu giden, ayak üstüne gelip giden. Bir sözler bu kapıda girenlerin sağlığına. Koy hamınızın sağlığı olsun. Gün on gün olsun ki 50'liğimizi, ondan sonra bir 60'liğimizi, Allah imkan veren belə yübileylerimizi giydir. Yani. Çok sağ olun. Bir daha size minnettarım. Bu işi teşkil edenlere sağ ol deyirəm Azad. Azad sen başta olmakla. Çok sağ olun. İçin badelerinizi. Biz İlqarın sağlığına. Bu meclisi sıraya salıp gelenlerin sağlığına. Sağ olun. Ömür şekerler oldu, senin yolu keder oldu.
Beni giderim,
Şimdi bakıyorsunuz televizyonda ama ne derdi ki? Muhammed müellimin itirafının zoruna ne Usum müellimin ne sayadın dediklerinden her şeyinden razılaşmıyorum. Muhammed müellimin itirafı hamımızın simboludur. Ona göre ki Muhammed müellim büyük buradadır. Muhammed müellim benim dağımdır. Ağabeyde bunların da dağısı. Bu da yanımda oturursunlar bak. Hamısı. Ama bugün mene çörek deyip bugüne kadar müellim işlere Muhammed müellim oldu. Hayatımda bunu görmedim. Ne de benim evlatlarım görmedim. Ona göre ki o kişi ben kent tasarrufat mütefessisi olmuşum. Mekanizatorum. Ben yalanlar size danışabilirim yine böyle falan. Ama yok. Ben kent tasarrufat mütefessisi olmuşum. Haradasa traktörü de işleyebilirdim, mekanik de işleyebilirdim, ne bileyim ne de işleyebilirdim. Muhammed dağı beni müellim dedi. Ben de bugüne kadar 73. yılden bugüne kadar orta mektepte çalışıyorum. Bunun şahidi Dusun müellim de, Muhammed müellim de hamsın. Ben bu
vəzifədə işləyirəm. Mahmut müəllim sayəsində Mahmut müəllimə minnətdarlıq edirəm. Amma bu gün bizim buraya toplaşmağımızın səbəbkarları. Bugün burada bizi bir yerə cəm edənlərdir. Həyatımda işte deyim də bax o Səmədin qızı mənim dağın qızıdır. Allah'a and olsun, onu qaçırdanda onun müharibəsini etmişəm, bayramın qapısını yıxıb dağıdıb görmüşəm, yıxıb töymüşəm. Qoy desin, özü qalandırsa da desin ki, öz də Səmədlə mən getmişəm, özgə adam getməyib, ha. İndi siz təsəvvür edin, mən həyatda yalanı sevmirəm. Puşkinə getmişsiniz, ha? Puşkində, bayramın qarşı, bayramın nəyilə, ha, bayramdır bu qaynatayla. Hə, bayram. Hə, bayramın önünü yıxmışam. Onlar da bir bölük qardaşdırlar. Mən bu bölük... Onlar da bir bölük qardaşdırlar. Allah təala bunu başına daşlattı bu için. Bax, belə ki, gözümlə baxıram ha. Burada baxıram, Allah'ın anı da olsun, Ali İnaxtarı, hamısı Mahmut müəllimin qohumlardır, görün bir nəfər qıraq var mı? Axtarın. Yox, yox, səhərdə məsələn, niyə oynuyurdum mən 150 kiloluq adam? Mahmut müəllimin qohumluydu, onç oynuyurdum da yaltaqlanırdım. Yəni dediyim odur ki, həqiqətə uyğunluq, həqiqətə uyğunluq heç şey incəltmir. Ancaq həqiqət həngəti həqiqəti incəldə bilər. Burada oturanların hamısına bəyək dedim, mənim öz ürəyimdən deyirəm, öz ürəyimdən. Allah təala hamınıza can sağlığı, cümrahlıq versin. Mən 73-cü ildən orta məktəb buraxılışında işləmişəm. Siz 76, demən 4-cü buraxılışa da da çıxırsınız, haradasa da. Sizə can sağlığı, cümrahlıq, uzun ömür, evlatlarınıza xoşbəxtli yardım edirəm. Nəvələrinizə xoşbəxtli yardım edirəm ki, siz, mən nəvələrimə arzuladığım günləri görəsiniz. Mənim sağ əlim sizin başınızda olsun. Sağ olun. Ona görə ki, nəvələrim bugün Moskvada universitetdədir, Bakıda universitetdədir, sabah evlənəcək, nəysə. Bundan söhbət getmir. Ancaq bunu mən sizə arzuluyorum. O vaxt arzuluyordum, təbala hər köhgənin, traktor, boğazlar buralarda var mı? Traktor nəyəli, təhsil bana 4 dənə iki vermişdi, 8-ci sinif qutaranda. Traktorun o dirsəkli balımı yardımın başında qırırdım, onu xatırlayıb. Hə, dədəsini xatırlayıb, yox sözünün nə günah var idi bu? O tələbə yez də gəlmişim, zadnə verdim, qalana dedi, verim açıq. Onu buradan eləsin. Sağ olsun, Allah can sağlığı, Azada da, Azadan bu Şakirlə, bugünkü günün səbəbkarı, mən elə eləyir ki, Şakirdir, Azaddır, Mehrabdır, Hamletdir. O qədər dayım uşaq var ki, daylarımın uşağı çox dağını yandırırım. Hamlet, Şakir, hamısı bildir. Hə, yəni bunların hamısı belə götürəndə bu iş üçün əziyyət çəkirlər, bu iş üçün əziyyət çəkənlərin, bu bizi görüşdürənlərin, burada səhərdən bəyəklər baxdım, mən dedim, Məmməd qan deyirsən, hamısını soğutunla təyin edirəm. Belə baxdım, hamısı bizim soğutlandı, elə fərəkləndi, ürəyim, bax, ürəyim zırıqdır, əməliyyat olunur, yarın, inanırsınız mı, küfrə işmişəm, heç təsiri yoxdur. Allah can sağ olun. Burada oturanın, qız, gəlin, belə bax, biri desin ki, nə sənin qohumun, buraya bax, daim qızı qabağında oturur, gözümün qabağında. Hamısı. Simanı hər yerdə görmüşəm, böyük itiramla görmüşəm. Sağ ol, ay Sima xanım. Həmi məktəbimizin yerimizdir. Molla Mustafa'nın müəssisidir. Həm belə götürəndir, mənim əmrim gəlinidir. Belə götürəndir. Sağ olun, sizə can sağlığı, cümrahlıq arz edirəm ki, hər birinizin evladınıza xeyir iş qisməti olsun. Amma sizdən bircə dənə xaişim var. Aşirin, toğdu olmuşam. Aşirin, toğdu olmuşam.
Ama çalış ki lan evlatların toyuna beni uzaklaştırma. Bu bana bir dağ olar. Hamınız her işinizde beni yattan çıkartın. Şimdi çolarımın hamısını tutarmışam. Subay saltadamam. Birden değersiniz ki bunu neye çarptın. Hamınız beni evlatlarınızın her işinde anın. Nevelerinizin her işinde anın. Ben hiç kime terk demirim, ancak arzularımı size çattırırım. Arz ediyorum bunu size. Size can sağlığı, cumhurahlık, hoşbeklik, hayatın en güzel nimeti, erle narbat arasında olan hoşbekliği de onu size arz ediyorum. Hemşe hoşbekli olasınız. Bir tane de misal çekeceğim kardeşim, bunu kimin sırgası yoktu sırgasında, sırgasını yerinden kulağından atsın. Nisa hanım var imiş. Nisa hanım her gün kişi eve gelende başlaymıştır dağına. Yemeği koymuş, çöreği koymuş, çay koymuş. Ama o kadar damçıymış, o kadar damçıymış ki. Bunun hiçbir kişinin boğazından aşağı geçmemiş. Bir gün gelip damçanda kişi görür, çocuk bu damçıymış. Değilken Nisa hanım bana bir isteken su bitir. Bak hep köyde o pıtılda zaten su yoktu. Yürür kuyuya ki bir tane istekenden su çıkardı. Su çıkartmak isteyende kişi daldan yürür. Bunun ne yakından kaldırır salır kuyuya. Kuyuya salandan sonra gelir oturur yemeğini yer, çayını içir, dincelir, rahatlanır. Sonra der gidin görün senin ahır ne oldu. Gelir. Elə uruçlu buranda sudan misə vəzinə ilan çıxır bir dənə gör. Deyir sən misə deyir. Deyir ki, qaçır geri çəkiləndə deyir ki, bu uldatdı. Bunu mən bir dəqiqə, bir dəqiqə haşiyinə deyirəm, dili şirinliyə uzun deyirəm. Dilin şiriniz olsa deməli, uldatdı, həyat da xoşbəxt olur. Deyir sən misə deyir. İlan deyir ki, dünyanın varlığı, adamının var, devletinin hamısını seni havalayıp yiyeceğim. Bir cemeli bunu senin elinden kutlar. Hamısını misiye havalayıp, misiye bir gün gidip bir büyük şahın, varlı şahın kızının boğazına dolanır. Sabahından marasına bir müddet geçir, bu da gelir olsun. İlan aralanır, bu şahın varınla, halınla bu varlanır, bu çarşıdır. Geri gelende deyir ki ne? Misa hanım, bir ilan deyir ki, bir de gelsen dalınca seni salacak. Ama bir müddet geçenden sonra bir de ilan eşidir ki bu falan şahın kızının boğazına dolandı. Deyir dedim görüm, bir diğer onu da kurtarır değil mi? Oraya giden de ilan deyip demedim Ayzalım gelme seni çalacağım. Deyir ki ben sana haber için gelmişim. Beni çalmak için gelmemişim. Deyir nece? Deyir Fatma ise uyudan kurtarıp gelir. Geldim ki sana haber veren. Çıka gidersen yazıksan doğru. Onun eline düştün kurtaram diyorsun. İlan onu bırakıp çıkıp gidiyor. Bu ikinci şahın var devletinle de varlanır. Ben size bu hayatı arzulamıyorum. Ben size onu arzuluyorum ki özünüzün arzunuz, özünüzün hoşbekliğiniz, öz nişe hanımlığınız özünüzde olsun. Size can sağlık arzuluyorum. Hamsı kişilerin bütün kim ne deyir deysin, televizyon deysin, falan deysin, yalandır. Kişinin hoşbəxtliyi kadının ucunun içindədir. Hava ucunuzu açtınız, dağıldı, yoktur. Büyün ucunuzu böken tutursunuzsa da o kişi sizindir. Size hoşbəxtlik, can sağlığı, cumhuralık. Bak ucunuzu böken tutmak arzuluyorum. Size can sağlığı arzuluyorum. Sağ olun. Onun yerine onun dayısı olur. Kentte Cümrü Türkçeler Mahallesi'nin direktörü Hamlet Kalan'ın reisi Ali Hamlet Veloğlu'sudur.
sana söz ver ha. Ben Allah hakkı burada hamınızı görmeye çok şadım. Hamınızdan özür istedim. Hamınızı minnettarım. Hamınızı benim yüreğimsiniz, bacımsınız, kardeşimsiniz. Birinci növbede Muhammed Bellim'e Allah'tan sağlamayın. Allah uzun ömür versin. Muhammed Bellim bizim yüreğimizdi, büyüğümüzdi. Vahşi kendimizin hamdın aksakalımızdı. Allah Muhammed Bellim'e uzun ömür, can sağlığı versin. Onun etrafında da bütün bize uzun ömür versin ki biz bu günleri, hayır işlerimizi her gün geçirebiliriz. Bugün 40 illikti, sabah 41 illikti, bir gün 42 illikti, o bir gün 43 illikti, hamısını geçirebiliriz. Sağ olun. 45'i geçir. Ama ben... Yok, ben azada... Bu işte en büyük eziyet çeken azattı. Azada ben kas alıyorum. Azattı, Şakir'di, Hamdi'ydi. Mesela Nerman'dı. Biz dördümüz çok eziyet çektik. 5 yıl bu hareket ediyoruz ki, yani yığışan bir yerde görüşecek. Yani biz bu dördümüz bu kadar çok eziyet çekmişiz. Ona göre en büyük eziyeti azat çekmişiz. Ahırda azat verdik ki hamle, tamın telefonu takmışam. Hamle de camlaştırabilirim. Ben azada özürüm, çok sağ olun hazır diyeceğim. Öfürüm azatlar. Sağ ol. Səkinci sinifə kimi 30 nömrə Cəbarov Məhəmməd, sonra 22 nömrə Osmanov Məhəmməd dərs söz verir. Vəli. Osmanlardır adam o. Sağlık içerdi ya, Örmətli bizim biyologiya müəllimimiz, botanika müəllimimiz, zoologiya müəllimimizin, bizim Allah qanı rəhmət eləsin, vəkil müəllimə. Bugünkü gündə biz həmən müəllimlərin çörəyini yedik, həmən kilərin dadını görən vəkil müəllimin oğlu Qurban Bəfxan 4 nömrə. Mən də hamını salamlayıram. Hoş gördük. Bütünkü gün elə bir gündür günə. Mən adam var ki, nə dost axtarır, sən axtarıram verişinə verib axtarır. Valla, 40 ildən sonra bizi ki beləncə görüşdürdülər, bizi ki bir yerə yığdılar. Bu işi təşkil edənlərə minnətdarlığımı bildirirəm. Bir də ona görə çox sağ olsunlar ki, bizim axsaqqal müəllimlərimizi dəvət ediblər bura. Yəni, onlar da buradadır. Da, Azad da bizim hamımızın əvəzindən danışıbdır, da, danışmağa elə ehtiyac da yoxdur. Yenə elə eləyək ki, bundan sonrası da bir-birimizi unutmayaq. Sağ olun, var. Yenə də görüşəyik, gəlin. Mənim mənim vəkil mənim bir sözünü hatırlamaq istəyir. Allah rəhmət eləsin. Həyatda ən çox sevdiyim müəllimlərdən biri İkincisi deyə bilmərəm, bəlkə də ikincisi mənim müəllimlərimdən Məsim müəllim olub. Məsim müəllimi bərabər insan seçə bilmərəm. Amma vəkil müəllimin bir gözəl sözü var idi. Deyirdi durma, çalır. Gəl bəri, gəl bəri, dəf vurur. Nə dərdi edəfsan? Mən dəli, mən dəli. Deyirdi Mərab Əkin müəllim, beni oynuyorsan. Deyirdi mən oynayam da əlimi həmsə belə edirəm. Sən dəli, sən dəli. Tarix sözüdür. Bu onun mənim yadımda qalan sözlərini sizə çatırdım. Yadınızda saxlayın. Zoruna deyir mən dəli, mən dəli. Dəf deyir. O da deyir ki, sən dəli, sən dəli. İndi onu qovmasın, qardaş. Zorunlar çağırır ki, dəli kimdir, dəli kimdir. Yox, o deyir, dəli, mən dəli, mən dəli. Dəli, sən dəli, dəli. Belə bir rəqs edirdi. Özdə oynayan adam idi, rəqs edən adam idi.
onun sona bülbüllerini bugün belki de müğenniler okuyabilir. Vekil Mellim bir de bir müğenni. Sağ olun. Anladım. Şimdi bütün orta mektebin hamısı müəllim tutur, ders deyirdi. Orta mektebde zorla da olsa dernekler, fakültetler var idi ki. Vəkil müəllim bizi zorla aparırdı. Her taraflı özdeki kıymet verildi. Dernek ders deyenlerin içinde Mehmet Parım da var idi. O işte, bari. Şimdi 12 nömrə, sonra 13 nömrə alıb, İskəndərov, Rövşən, Mürşid olacaq. Onu siz bilərsiniz, bəlkü mənimlə çək yapar. Sağ olun, təşkil edirdi qızə görə. Rıza məsəl məlumatını çəkdir, Allah'ın rəhmət edəsin. Bütün ölən məlumlara, rəhmətə gedən məlumlara, rəhmətə gedən tərbiyə yoldaşlarımıza da Allah rahmet eylesin. 40 yıldan sonra bir araya girmiştik ama bakanda hiç kimi tanımadı. Ama fikirleşende ne için 40 yıldan sonra yıkılmıştık? Bunu 10 yıldan kabak, 7 yıldan kabak işten mi attık? Kanımlara bakıram o vaxtlar indi genç kızlar idi, amca bizim kanımdılar. Bunların ben sifatına bakanda hiç kimi tanımadı. Sadece gülüşlerinden tanıdım. Sifətlər dəyişsə də, baxanda, danışanda gülüşləri eynidir. Ona görə siz xanımlar, sizə həmişə gülüş arzulayıram. Həmişə xoşbəxtlik arzulayıram. Amma arz edirəm ki, da bir də 40 ildən sonra görüşsək, heç birimiz qalmayacaq. 10 ildən sonra görüşsək, yarımız qalmayacaq. 2 ildən sonra görüşsək, bəlkə 5-imiz, 10-imiz qalmayacaq. Ona göre arzu ederdim ki tezir görsün. Allah sağ olsun. Tezir görsün. Özür istedim. Zeng geldim, telefon da attım Rövşen'in. Dedim Rövşen, dedi kimdi? Birinci davetçiye giden de bunun evine gittim. Sağ olsun, çapap çekti. Davet ederdi, eve çağırdı. Aya hansı zat. Dedim ha, 12 nömrəydim, ben de 18 tanıysam. Dedim gelmelisin, dedi ki, bana gelin. İmkan yok, ne bu müşterim, güclerim. Dedim Rövşen, 40 illikdir, gelmelisin. Bir gün keçdi, telefonu götürmedim. Ben kırmızı yanımıza derim, dalsı kim verir? Ay, gelirim, dertlere yaz, ham da kavak derim. Sağ ol, silahı da kavak derim. Hakikat derim. Bir tarafta alim vermedi bu dedim, hamısına tersler, adı sevapları verdim. Kiminci, intimanın hepsini özleri bilir. Onun başka işi vardı alimin, dedim alim bak orada Şakir Mehmetov yazılıp, bak onun şeklini üstüne vur bu adam. Akşam 11'in yarısıydı, işi vardı, hakikaten de işi vardı. Ben dedim onun kohumları gelir, toy mertesine bugün Şamakay'ı gitmeydi, ara gitmeydi. Alim saat 11'in yarısı, ay deyip bizim eşittim 40'lıyımızdı. Orada da pravloza bakmışam, yanlış geldi. Ben o dertten çıkma, ben de sabah tezden oldum. Dedim al gel. Abi bir cilt bahane aldım, bir tane Söğün müəllimin oğlu belki de bir gün üzül istedim, üst sınıfada girdim. Alim müəllimle Dilqan müəllim avtomat çaşaranda oturup, Kürakanda. Ben de Arif'le Aziye girmişim, gelende bizi gördü, altında avtobüs gelir, Sıktak avtobüs da 7'de gelir. Evet, dayı ol, cabra. Saldılar məni, dedi, avtobus nə var, sən taksiyle gedəcək, uzunuz da var, daima hələ bir də söhmət də görəcək. Qursalıdan bir dənə cavan oğlan, bəlkə də 12 sınıfda okur-okumur, dedi ki, açıdansız, müəllim gəldi, oturdu, Arim müəllim, Dilqan müəllim, mən oturmuşam, çörək yedi, pivə zat verdi. Mən bu məsələ həridə çəmişəm, Məhəmməd məni, izləsəm, başladı ki, Arif, ay, nəqli fançəs, Arim müəllimdə fikir verir. Arim müəllimdə fikir verir, bilirim. Ay, deyir, tanıyırsınız, yeksiniz. Ay, deyir, tanıyırsınız, siz Hüseyin müəllimi tanıyırsınız mı? Şeyin, Xəzəngül nəmsini. Arim müəllim biraz keçəndən sonra, dur ayağa. Bir dənə şillə buna qoy, ay, it oğlu. 10 yaş səndən böyüyəm, 6 yılın 5-də tutarmışam, Dilqan müəllim.
Bura başlayırsan ki Arif Arif sen müəllim. Çünkü bunlar şoföre deysen sen müəllim. Mənim de deysen Arif Arif. Dırıs da ol tərk et. Özüm benim ben o yadımla gelmedim. Dedi ki müəllim benim. Hala da o günler yadıma gelir. Sevdim ben. Sağ olun. Sağ olun. Dedem daim ol. Sağ olun. Bizim söz verilir. 19-20 numara evvel Nebiyev Şakir, sonra Mehmetov Şakir İbrahim oğlu. Ne diyor? Başarı sen diyor. Ağız! Orada bu dağış var da. Posta tuttular ben. Azat. Allah çok şükür bugün dediğimiz yer bizmiş. Yani isteğimize nail oldu. Bugünkü günde biz 40 yıldan sonra bu kadar uzun istiraplardan sonra, uzun görüşmemizden sonra biz neyse nail olduk. Ve biz sınıf yoldaşlarımızla bugünkü günde konuştuk, görüştük. Ve müeyyen hallarda baktı ki hiç kim birbirini, müeyyen insanlar birbirini tanımadı. Sen Allah'ım sakin ol, hanımlar, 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 hanımlar. Ne diyorsunuz Allah'ım? Var kızlar. Kızlar çok da anlayacağım. Bana sen sakin değil diye. Bizim bugün düzdü, gökyüzüydü, onu bir şey değil. Dörde kadar gitti, rakip çeçip biz hala bir görüşmedik, birbirimizin ne hayrinde ne şerrinde iştirak edememişiz. Ay al bugün mesela şu, hiç olmuşsa temelini koyar, inden sonra hiç olmuşsa birbirimizin normal tanıyaklar, tam burada tanış oldular. Bizim Meryem Belimlerimiz irad tuttu ki siz birbirinizi burada tanıdınız. Doğrudan da burada tanıdım. İki nefer tanıdım kızlardan. 10 nefer, burada 10 nefer iştirak ediyor, 2 nefer tanıdık, kalandı ben de öyle ya, görmedim de, neçe elde görmedik, 40 ilde birinci defa görüştük. Allah kısmet eylese, 45 ilimizde görüşecek, 50 ilimizde görüşecek. Ben bugünkü günde, yani yönümüzü size, size tutmakta maksadım oldu ki, bir balaca dikkatli olasınız, bu tarafa da olasınız. Yani kişiler, hamı dikkatle size bakın, ancak siz dinlenmişsiniz. Mehmet Mehmet'im sağ olun. Allah size can sağlığı diyeceğim. Bizim bugünkü günde bura yığılmamızın en büyük demirəm, neyi sebep ya? Deyirəm ki, siz bizim ruh veren, bize hayat yolu gösteren, bizim her cür şəraitde, her cür variantı dedik ki şiirlər alırdınız, yolda göstərsiniz. Bize çok güzel bir hayat yolu gösterdiniz. Bugün biz burada iştirak edilen insanların her biri sizin sayenizde herkes öz için hayat yolu kurur. Hayatını kurur. Ve yaşayır, ailesini, insanlarını, özünden sonra gelen insanları yaşadır. Biz, ben şahsen size çok minnettarım, öz adımdan deyirəm. Ona göre ki, bir deyik de, 10 ilde 4 tane şiirle yedim, bir günde yedim. Ben bir günde de onu kabul edildim, onun tadını gördüm ve netice çıkarttım. Bizce defa, birce defa, illezmen, vatamı görək, bir defa görmüşəm. Özde Mehmet Mehmet'de öyle bir karakter var idi ki gerçi güzeşti olur. Kim olur olsun güzeşti eylemek. Biz de diyelim ki indi zerbe okuyurduk falan doyandı öyle de öyleydi. Sadece olarak üçüncü rübün akırında biz dinlemeden, gözlemeden tam o çıkıp gitti eve. Mehmet Mehmet'e dedi kim gelir? Problem yok gelin. Ve rübden, rübün, dördüncü rübün gelendi, cevap veresi geldi, cevabı da elə verdik.
Üçüncü mertebede yerli Kamu yanındadır. Hamur. Burada hamur. O dersi aldı, o şilleri aldı. Vallahi güzel şilleydi benim. Atam göre o şille olmasa biz de yakın ki böyle bir insan olurdu. Gözler şiller. Benden sonra, abi bir şey diyeyim ki, benden sonra balaca kardeşim, 8, benden 2 yaş aşağıydı. Ona da bu çatada dedim abi, ne olur onun şillesini almayalım. Herkes şu şillesini yedi. Mehmet benim sağ ol. Allah hakkı. O zonada, o yurtta, o pembe, zor pembe zonasında siz koyduğunuz kayda kanun tergi meyanada o kadar güzel idi ki sert idi ancak güzel idi. Her şeyi yerine koydu, hamımızda insan eyledi. Ve hamımız bugünkü günde şimdi ne bileyim vallahi neye nail olmuşuz? Demir ki öz kabiliyetimiz düz müeyyen kadar mesela olabilir ki bizim de neyse nailiyetimiz olabilir ancak tekan verdiniz. Yol gösterdiniz. Mesela şu, biz gelip yol o mektebin kenarını böyle keçtik, yere keçtik. Her şeyi gerek tahsini bilerek. İndiki günde, bugünkü günde onu hiç kim bilmiyor? Yoktu. O kayda kanun indi yoktu. Size can sağlığı veriyorum. Birinci növbede size can sağlığı arzu ediyorum. Allah size can sağlığı versin. Ve biz bugünkü günde yığıştık. İnşallah her şeyi bu 40 ilde biz görüşebilmedik, bugün görüştük ve biz qeyd elədik ve gördük ki biz geç de olsa neyse ne söyledik. Sözüm yoktu, can sağlığa hazırlayacağım abi ya. Sağ olun. Uşaqların üzür istəyirəm. Birinci gələndə dedim, çəkənlərə qəngən rəhmət. Üzür tərəfdən Ələddin zəng elədi ki, ağır xəstəyəm, səlamət ki, mən gələ bilmirəm. Arif də dedi, gələ bilmirəm. Bəzi burada kənar adamlar yox idi. Uşaqların olabilsin səbəbi olur, gələ bilmir. Allah hamısına yaxşı gün qismət eləsin. Onlar onsuz da buna baxanda, bəzi yerində də özdə həsrətini çəkəcəklər. Məhəmməddir, o bir Məhəmməddir, nəvim kimdir? İndi bizim ən çox danışan və aktivist Əhmədovların nəslini, Xan Əhmədin nəsli böyük tamadası Eldar Əhmədova söz verir. Mən də bütün sizə qatılıram, günə diyorsun ki, 5 günümüzü keçirək, çox sağ olun, var olun. Qazan. Üzür istəyirəm Məhəmməd müəllim, buna dedikcə elə hökmlə danışır ki, gəl deyirik, deyib gedirəm, sabah gələcəm, bunu da ancaq Nərmən də orada. Deyir, yasayın derim, deyirəm, kimin yasdı, biz də gələcəm. Çanda deyəcəm. Çanda belə 20 dəqiqədən sonra, 20 yanvara gedirəm, deyirəm, gedirsən sənə, maşınla aparaq gəlir. Gəl, oradan deyəcəm sənə. Biz də burada yaxşı kürəyin altında bunu gördük. Baba kürəyi. Sonra da telefonu götürür, bəli. Dedim, buna haqqımız var demək, yoxsa yox. Mən dedim ki, deyəcəm, qoy reklama da düşün, desin burada. Biz istəyirəm ağızdan. Mən hamınıza dəfələrlə aqsaqqaların üzrünü istəyirəm. Bəlkə burada nəsə əysi hərəkətimiz oldu. Nəsə bir artıq sözümüz oldu. Ancaq biz çox sevindik ki, siz kimi aqsaqqallar, hamımız dedik, Məhəmməd müəllim də, Mahmet müəllim bu qulağını qırıb, üzr istəyirəm, çəldi, Mahmeti bir gün dərsə gəldi, dedi ki, Ələdin, gəl bura, dərsdən qaçın, gedin, kövələr yığın, gətirin. İkimiz də getdik kövələr yığmağa, Nəşəllərin Nərmənin oğlu Danıltarı. Ay, getdik hər yerdə o kövələ, 2 metrə yandı, Ələdin belə, dəni, yaparaq satıq. Mən də Allah haqqı söz görməmişəm. Apardı 25 manata satdı. Gəldik geri yarım vedra yığdı. Ələddin belə də çəkdik kimdir? Yekə gələdin daşmaq var. Gəldik, onu tez sarımsana düzətdik, adama bir dən partiyen aldı. Gəldik, evdəşdik. 25 manata cimbizlədi. Aramla qadı xalası satdı ki, yəni görsün. Çakır da getdi cimlərində 25 manata. Səhər gələndə
Buran tükürmek için de biçimiz bekar için çıkın bari. Orada çıkın çıkarttı bari gedi yere. Ay harada yığa gitti yarım metre yığdık. Dedi yok bunlar akandı bu sarı Osmanlı 60 kapı arak dikemek. Herhalde bir ara kaldırdılar. Mesin Mehdi rahmetli. Mahmet gittiler kimya kabinetinde vurdular. Özde 2 yazmışlar. 2'yi de bozdular 5 yazmışlar. Aladdin'in özü burada yoktu, can sağlığı özü buradadır. Yapardı Müslim Ali bize parti işletmeye. Hamız müellim, dedem de uşağları getirirdi, biz de işledik. Her bir müellim kavanda da işlemciydi. Yapardı Müslim Ali'nin kavanda belirli. Daha dava yakşı yemek var, hindüşka kesilir. Torpağın üstüne bastı, çıkar gidiyor. Çıktı git, kimse saat başladı, ben de Müslim Ali'nin rahmetliye çıkan diye. Çok yer geldi. Ben de hala ikinci sınıftan müellimler Kandıgaz'da ot bitende onlara su içtiydim, su taşıydım. Ali Şuran evinde kaldı dersen, oğlan adı yanından çıkıp 50 kişi vardı, 10 yaşlarından o Kandıgaz'da ot su taşıydım, geldim ve her gün de ona yem getirdim. Acı kandıyanda bir tane böyle evi, cigamı bir dönüşürsün. Olur ki bu oğlu. Yeni deri üstüne de peyni sardım, sıkı köp elliyim sıkı. Dedim vallahi elendi değil. Tarık dersine gelen de elendik geldi. Biz elendik satmadan elendik bizi sattı. Bir kimiş kalem vardı. Elendik durdu ki sual verin. Şimdi hemen işte çalışırdı ki. Biz sual verin. Elendik bizi derste deyip ki 5 almaya koymayacağım. Neyse al. Almadı. Ramiz'le beraber oturmuştuk. Elendik duran için kimiş kalemi koydum altına. Elendik oturdu. Bir de yedi bir kişi kapağı çıktı ki kaça kaça geldi. Müsaade ben böyle dedi geldiler biz apartman davet ben bir yanda. İki de çilleri aldık bayrağa çıktık girmiş dibinden çıktık geldi. Herhalde bir yanda derse geldi. Yani o Mehmet Mehmet'in o çillesi o kadar güzel lezzeti var ki bugün de yada düşer de deyiz ki şükür Allah'a. Şimdi Baki şehrinde yaşaydı. Merkezde de işliydi. Aşağı yukarı getirdik. Ölürdü ki müellim görende avtobusda Çırakhan'la da gelende dala gizlenirdi ki müellim gördü. Görmetimiz bu boydaydı. Ancak şimdi ben müellim şahidinde deyip gitmeyi sigaret tam dersten azal. Sigaret çekmenin üstünde, kumar oynamanın üstünde, dala tuzlu kalemler üstünde yakşı kirleler yemişik, bugün bu meyresini gördük. En üç tane ABV sınıfından en çok yüksek bal yığıp ahli tahsil alanda bizim sınıfta oldu. Her sınıfta da mimarımız da var, hekimimiz mi vardı, her bir şey var. Çünkü de riyazette birinciydim, ne de riyazette birinciydi? Hamlet Han'ın yanında bana gül sattırıyordu. 15 kalplerine topluyup katledi ki Arim benim doma cezap etti, git git, derse gelme. Nergit seninle Yasemen'i sattı, cümünde 3 manat gel dedi, biz 20 kalpi görmüyordu. Hamlet boz kimi görüyordu, cümünde 3 manat. Hamlet idi, Ramazan kişinin oğluydu, Nizami'ydi, günlerin bir gibi de Ferhat'ın diplomunu yiyorlar, Süleyman kişinin başında kan dedik, Kuşgöl'e adam getirdi, geliyor ha. Kuzun apar, verdiğin çeyrinde gelir. Bunlar da kumar oynuyor. Nizami geldi, şey verdi ki ben kumar oynuyorum. Saat, ben de Süleyman Emre'nin maşınla resmenim. Nolan birlikte gelir. Kanam gelen için çarıklar, çarıksan kapı, dağınca kadar. Hamı kaçırır, ben kaçıran maşında da gül satacağım. Bu Mehmet de kanam çıktı, buraya gel, ayak gül satak yapı. Eşek gibi, ben de şimdi her zaman yaptan olup, meyimiz olup, çağınlıkta da hamzı üzere hesap edeyim. Bizim her birimize, her bir müellim kollektifine, Sun müellimine de, Ahmet müellimine, Eldar müellimine, Zahit müellimine, bizden sonra da Hüsam müellimiz olup, üzülü sebepten Hacı müellim gelebilmedi, üzülü sebepten Reşit müellim gelebilmedi, üzülü sebepten Çertikov.
Dedim, bəlkə də əmə olsun üçün çağırmadı, gətirmədi, bilmirəm. Onu yazıram, Mamit mənim boyuna. Məlumlərin hamısını davət elədik, gələn də sağ olsun. Gəlmənə də can sağ olsun, mənimizə arzuluyor. Bizə arzum odur ki, Allah tələsin böyüğünüzü bu kollektivin, bu kəndin, bu ailənin, bu balaların üstünə nəşirəməsin. Və can sağlığı həmşə sizinlə olsun. Heç vaxt həkimlə molli eşini salmasın. Mamet mənim vaxtında yaxşı çindir gedim mollalı gedir. Allah ona heç bir işini salmasın. o reklam var ki deyir. Bəzir dəbəlləri də dəvət elədik, bəzir gəlmədi. İndi bu boydan məştəb dağda gedib üzr istəyir, bir tək orada pul verir. Ay, ölürük onsuz da, mollalıq elisini oxuyur, mən sıfırlarla gedib mollalıq elisini oxuyur. Ondan yaxşı gəldi yer var. Mən qarşıya çıncalama dedim, öpürəm sizi, hamınızı. Məhəmməd müəllim, əgər siz icazənizlə bizim 40 illik dostumuz edib bıçaq çəkərdim, çayını çəkərdim. Bir daha sizin her birinizi bu yüklü tedbiri münasibəti edin. Yani 40 illik Məhəbbət, ehtiyac, ailə səadəti, eşidim mənə bir axırda yetim. Ailə səadəti, həvə nəfkə xoşbəxti, nə bilim, Allahın bəxş elədiyi, yaxşı nəfəsi, hamısını sevəsin. Hər biriniz, canımlar. Mənim varım Gülşəndir, Sibərdən İlhamdır, mənim qarşımdır. Mənim qarşımdır. Allah sizin hər birinizə sağlam can verir. Xəstəlik etsinlər, nə edeyim, necə edeyim, deməyin. Amin, amin. Bir gün sağlam yaşamak, 10 yıl hastalıktan, hasta yaşamaktan yaşıyor. Birce gün sağlam yaşamak, 10 yıl ağır hasta yaşamaktan yaşıyor. Neye razı doğru 10 yıl ki sen? Ben onu size arz edemiyorum. Ne kadar ömrümüz yazılır, sormadım ben. Bu konu sağlam, sağlam yaşamayı arz edeyim. Nərman öldü. Sən kəsim yoxdur, məsələn. Ay, Nərman. Belə hamını çək, bir dəfə belə hamını çək, yəni ola bilmək. Uşaqların hamısını çək. Çək sonra, Nərman bu da gəl. Nərman. Mən belə eləyəm, oradan kəsirsən, elə. Yox, ortadan kəsir. Elə mi? Bəsdən, nə, nə qədərdən. Bu sizin qalanını qızlar kətirdən. I'm gonna go.
başımıza.